Xanəndə Sabir Abdullayevin və onun tələbələrinin hesabat konsertinə başlayırıq. Raz dəstgahı ifa edirlər Famil Kərimov, Anar Quliyev, Səməd Səmədov, Şəmistan Rəhimov, Xalid Zalışlı, Ülviyə Məmmədova, Xəyalə Qafarova, Sabir Abdullayev. Müşayiət edirlər Tarda Mehman Mikayılov, Kamançada Cahandar Mikayılov, Tarda Fərid Abdullayev, Qanunda Gülşən Eyvazova, Udda Seyran Əmrahlı, Qarmonda Ramiz Məmmədov, Nağarada Qulu Əliyev.
geldi bahar ayami Gətirir badi səbaya Bülbül üçün peyğayami Açılıb gün çəvgül Ətri tutubdur çəməni Vəcdə gəlmiş bu könül Yoxdur dəxi aramı Cavandır bu tərəfdə məlizar Nə gözəl bəzmidir bu Saqı dolandır camı Qarşıb dünyaya artarın ahənginə ləhli nə inab Nə şey musiqi dəyən məsli düşübdür ama Kəsdən ki, nə həngə mədir bu Yedilər bir nəzəri Gördüm o gülən damı Bir əlində mey gül rəng Bir əlində gülün yetər Mat məbhud eləyər görsə Ömər xəyami Qamətin xalqəti Qamətin xalqətin zikrlərin etdicə Günü günlən hacını Yaxşılaşıyor ilham ey Ol pəri bəşkin məlam Hət mülkünün sultanıdır aman Ol pəri bəşkin məlam Hət mülkünün sultanıdır Hökmana Yaraman aman ah yar Aman aman Ey Füzuli ola kim rəhmide yara xanaya Ağla gil zarınca kim Zar ağlama imkanıdır Ay aman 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 Yar ey
yar aman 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 yare ya şeytan aparır o periyen çöhrene dendir ki vesiman aparır bir keman kaşlı beni yar eledi gamzen oku zülfünü bas yarama koyma beni kan aparım Thank you.
Sahibə zülfüdə rüxsar gördükdə dedi Bu hündü bəçədir məktəbə quran aparır Kimsə kim gəyə meydan məhəbbətdə kəfən On məşhur qəcəl məşərə üran aparan amanı Zahid o zülfüdə rüxsarını gördü də dedi Sarını gördükdə dedi O hündü bəçədir Məktəbə quran aparır